Həc ziyarəti ilə bağlı yeni qaydalar var. 2 illik koronavirus epidemiyasından sonra Kəbə ziyarətləri əhəmiyyətli dərəcədə artsa da, Səudi Ərəbistanın Həc və Ümrə Nazirliyi yeni qaydaların tətbiqolunduğunu açıqlayır. Təqdim edilən yeni qaydalar çərçivəsində müsəlmanlar Kəbənin divarlarına toxuna bilməyəcək. Mültezim Həcirül Əsvəd və Kəbənin Həcirül Əsvəd daşı ilə Kəbə qapısı arasındakı hissə kimi tanınan divarlarını üstutan zəvvarlar maliyyə səbəbi ilə artıq Kəbə ətrafını toxuna bilməyəcəklər. Daha əvvəl Həcirül Əsvədi ziyarət edən müsəlmanlar üzlərini Kəbəyə çevirərək dua edirdilər.